Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə çox dadlı bir salat hazırlayıram. Murskoy kapriz adlanır bu salat. Və təbii ki, adından da göründüyü kimi kişilərin ən çox sevdiyi bir salatdır. Tərkibində bol ət var və bol qoz var. Əsasən bu salatın ərzaqları ət, qoz və marinad olunmuş soğandan ibarətdir. Bir neçə resepti var Murskoy kapriz salatının. Pendirlə hazırlanan, zeytunla hazırlanan salatlar var. Bu salata mən kök əlavə edirəm. Kök də xüsusi bir dad verir. Digər reseplərdə kök əvəzinə zeytundan və yaxud göbələkdən istifadə olunur. Bir pors salat üçün bizə lazımdır 200 qram qaynadılmış, bir qədər iri halda didilmiş dana əti, 200 qram qoz ləpəsi, 4 ədəd yumurta, 2 ədəd kök, 1 ədəd soğan, soğan mütləq acı soğan olmalıdır. Soğanı marinad eləyəcəyik. Və mayonez lazımdır bizə, bol olaraq mayonezdən istifadə olunur. Mayonez evdə hazırlanmış mayonezdir. Hazırlanması resepti kanalımda var. Linkini videonun altında paylaşacağım. Və zövqə görə duz istiot lazımdır. Əvvəlcə soğanı marinad edirik. Bunun üçün soğanı xırda doğramaq lazımdır. Üzərinə 1 çay qaşığı duz, 1 çay qaşığı şəkər tozu, 1 çay qaşığı ağ sirkə, uksus dediyimiz sirkə əlavə edirəm. Üzərinə 1 stəkan qaynar su əlavə edirəm. Yaxşı-yaxşı qarışdırıb, ağzı bağlı tam soyuyana kimi saxlayıram. Və tam soyuduqdan sonra soğanın suyu süzülür, yaxşı-yaxşı sıxmaq lazımdır. Bütün tərəvəzlər sürtgəcin iri gözündən keçirilir. Salatı 2 qat yığacağım, ona görə də bütün tərəvəzləri 2 hissəyə bölürəm. Alt hissəyə kartof düzürəm. Kartofun üzərinə duz istiot səpirəm. Ətin yarısını üzərinə əlavə edirəm. Üzərinə mayonez çəkirəm. Bol mayonezli olan bir salatdır. Adından da göründüyü kimi Murskoy kapriz. Yəni burada bütün ərzaqlar mütləq bol olmalıdır, istiotlu olmalıdır, əti, qozu bol olmalıdır. Suyunu sıxdığımız soğanı əlavə edirik. Soğan elə bir qata düzülür. Üzərinə yumurtanın yarısını əlavə edirik. Hər tərəvəzin üzərinə biraz duz və istiot səpirik. Mayonez çəkirik. Kökün yarısını. Və belə davam edirik. Üst hissəsinə də mayonez çəkirik. Hər tərəfini səliqəyə salırıq və üzərinə bol doğranmış qoz səpirəm. Üst hissəsini tamamilə qozla bağlamaq lazımdır. Artıq salatımız hazırdır. 1-2 saat soyuducuda saxladıqdan sonra süfrəyə verə bilərik. Bugünlük bu qədər. Hazırlayan hər kəsə nuş olsun. Ruziniz bol, bərəkətli olsun. Videonu bəyəndinizsə like edin. Kanalı izləməyi unutmayın. Sağ olun.